Günlərin bir günü qazlar çəmənlikdə otlayırdılar. Sən demə tülkü puskuda durub onlara baxırmış. Birdən gördü ki, qazlardan biraz aralıda yekə bir it uzanıb mürgüləyir. Pələng adlı bu iti kənddə tanımayan yox idi. Öz-özünə fikirləşdi. Aha, deməli qazları qoruyan var. Bu çox pis oldu. Gərək onları elə vaxt uğurlayım ki, bu yekəpərin xəbəri olmasın. Tülkü bu fikirlə geri döndü. Amma ağappaq qazlar heç yadından çıxmırdı. Ac-acına yuvasına qayıdan tülkünün kefi yox idi. Yıxılıb yatdı ki, səhər tez açılsın. Səhər yerindən durar-durmaz yollandı çəmənliyə. Gördü qazlar yenə sürü ilə otlayır. Pələng gözə dəymirdi. Sevincindən az qaldı atılıb düşə. Amma özünü saxladı ki, səsinə qazlar duyuq düşər. Qəfildən qazlara hücum etdi və bala qazı götürüb qaçdı. Bir haray həşir düşdü ki, gəl görəsən. Qazın fəryadı nəinki çəmənliyi, hətta yaxınlıqdakı kəndi bürüdü. Pələng hayküyü eşitməz özünü yetirdi. Hav, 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 tez olun, deyin görüm tülkü hansı tərəfə qaçdı. Ana qaz ağlaya-ağlaya tülkünün qaçdığı səmti göstərdi. Pələng həmən səmtə doğru götürüldü. Biraz qaçmışdı ki, uzaqdan tülkünü görüb onu haqladı. Burax deyib onun boğazından yapışdı. Tülkü yalvarmağa başladı. Qələt eləmişəm. Nə? Qələt eləmişəm, bir də eləməyəcəm. Balaqaz tülkünün qucağından yerə düşdü və çabalamağa başladı. Məni öldürmə, bir də eləmərəm. Tülkü balaqazı yaralamışdı. Yazığın qanı axırdı. Bunu görən pələng tülkünün boğazını daha möhkəm sıxmağa başladı. Balaqazın tülküyə yazığı gəldi və pələngə dedi. Pələng əmi, burax getsin, yazıqdır. Pələng hirsləndi. Buna yazığın gəlir? Bəlkə balaları var. Hə, balalarım var deyə tülkü yazıq görkəm aldı. Pələng biləndə ki, tülkünün balaları var, ona yazığı gəldi. Onda bir də belə səhvlər etmə deyib tülkünün boğazını buraxdı. Balaqaz qanlı qanadını çırpa-çırpa sevinirdi. Tülkü uzaqlaşdıqca hərdən qorxa-qorxa dala baxıb yazıq baxışları ilə təşəkkür edirdi. Pələng balaqazı qucağına alıb qanadına baxdı. Yarası çox da dərin değildi. Rahat nəfəs alıb üz qoydu kəndin kənarına. Qazlar mat-məətəl durub yol gözləyirdilər. Ana qaz balasını görəndə sevincindən ağladı. Bala qaz isə sevinə-sevinə gah pələngə baxırdı, gah da anasına. Yırtıcı tülküdən qurtulmaq ona yuxu kimi gəlirdi.